150 milli ordu ilə Qafqaz 2020 hərbi təlimlərinin keçirilməsinə əmr verməklə həm Azərbaycanda, həm də Ermənistanda səs-küyə səbəb oldu. İndi gəlin görək bu səs-küy nədən ibarət idi. Ermənistan dodaq altında görünsündü ki, aha, Rusiyanın planlaşdırdığı bu təlim Azərbaycanlıları bir az da olsa qorxudacaq və onlara dərs olacaq ki, müharibət daha da geniş miqyaslı olarsa, Rusiya bizim arxamızdadır və 150 minlik ordu, saysız hesabsız silah-sursat və texnikada Ermənlərin əmrindədir. Ancaq təbii ki, bu sadə löv yanaşma və Rusiyadan gözlədikləri yardım onları ağ günə çıxarmadı. Geriya qalan ol oldu ki, onlar ölələn hərbiçilərinin adlarını çəkməkdən və bu haqqda ictimaiyyətə məlumat verməkdən qorxdular. Yəni Rusiyanın təlim keçirməsi xəbərinə sevinib, öləm əsgər valideynlərinə verə bilməyəcəkləri cavabdan bir qədər məyus olan Ermənistan tərəfi istədiyi ab havanı hiss edə bilmədi. Hiss etdiyi suya düşən xəyallar və Qara dənizdə batan gəmilər oldu. Rusiya'nın təlim şousu Azərbaycanda da müəyyən fikirlər yaratdı. Yəni Rusiya demək istəyirdi ki, mən Ermənistanın arxasında dağ kimi dayanıb, yarpaq kimi əsirəm. Bu hər halda insanların fikri idi. Bir neçə gün öncə Türkiyə ordusunun təlimlər üçün təntənəli şəkildə Naxtsivanə gəlməsi də həm Ermənistanda, həm də Azərbaycanda rezonansla qarşılandı. Otnəhtdi ki, iki ordu, yəni Türkiyə və Azərbaycan ordusu döyüş şəraitində vahid şəkildə hərəkət edə və birlikdə aktiv döyüş əməliyyatlarını yerinə yetirə bilər. Təlimlərin bir məqsədi də Azərbaycanın meqalayalarının təhlükəsizliyidir. Çünki Ermənistan Tovuzu ələ keçirməklə ölkəmizin strateji layələrinə nəzarət etmək istəyirdi. Bu layələrdə Türkiyəndə kifayət qədər marağı var və şübhəsiz ki, Bakı qədər Ankara da təhlükəsizliyə üşünür. Türkiyə hərbi sillerinin və texnikalarının gəlişi məndə kifayət qədər qürur hissi oyatdı. Üstəlik Türkiyə hər zaman deyir ki, bütün gücümüzlə qardaş ölkənin yanında olacağıq. Bunu Ermənistan bir daha dəqiq anladı. Tovuzda döyüşlərin getdiyi bir vaxtda Türkiyə silahlı qüvələrinə məxsus pilotsuz uçuş aparatlarının Türkiyə-Ermənistan sərhədində nəzarət uçuşları həyata keçirməsi Ermənistanı narahat elədi. Ermənistanın Gümrü şəhərində yerləşən Rusiya məxsus 102 saylı hərbi bazanın helikopterləri də bir neçə gün Ermənistan-Türkiyə sərhədi boyu keşifçi uçuşları yerinə yetirdi. Sanki Rusiya Ermənistan üçün Azərbaycana mesaj göndərir, Türkiyə də Azərbaycan üçün Rusiyaya dərs verir. Yəni Qafqazda Rusiya, Türkiyə və Azərbaycan, Ermənistan dördlü şəkildə müharibiyə başlaya bilərmi? Hələlik iş bundan ibarətdir. Sadəcə fərziyə və ehtimallar. Bu dərs idi. Dərs in sonunda kimin diplom alacağı, kimin sinifdə qalacağını zaman göstərəcək.